Azərbaycanın qərb bölgəsi Dağ Kəsəmən kəndində Güləşin Yunan-Roma növü üzrə ötən il yaradılan Axsafa İdman Klubu fəaliyyətini uğurla davam etdirir. Yerli güləşçilərdən ibarət bu klubun yaradılması isə SSR idman ustası Rafiq Qasımovun təşəbbüsü ilə reallaşıb. Rafiq müəllimin dediklərinə görə Axsafa ilə qonşu rayonlarda bu növün inkişaf, hətta milliyə belə idmançıların bəxş etdirilməsi güləş idman növünə sevgisini daha da artırıb və o belə qərara gəlib ki, Axsafada güləşin bu növündə idmançılar onun dəstəyi ilə öz sözünü deməlidir. Beləliklə bir ildir yaradılan Axsafanın Yunan-Roma güləşçilərdən ibarət komandası Rafiq Qasımovun və Səid Əfəndiyevin başçılığı altında məşqlərə başlayıb. Mənim 75 yaşım var. 1963-cü ildən Qazax rayonunda Yunan-Roma güləşində məşqçi işləmiş. Qazax rayonunda bu Yunan-Roma güləşini mənim təşəbbüsüm mən gətirmişəm. İndi də daha yaşım belə vaxtında da bu kəndimizdə bu Yunan-Roma güləşini yaxşı adamların, yaxşı dostların təşəbbüsünlə, onların xeyirxahlığıyla bu döşəkləri zadalmışıb və məktəbin ən çox minnətdara məktəbin müəlliminə ki, bu zalı bizə verib Maarif Təhsil Şöbəsinin müdürünə. Bir ildir yaradılan klub Rafiq Qasımov və onun yaxın dostlarının idmanın bu növünü sevənlərin şəxsi hesabına formalaşıb və məşq üçün idman ləvazimatları alınıb. Məşqçinin dediklərinə görə, hətta məşqlərin keçirilməsi qarşılığında tələbələrdən heç bir məvacib tələb edilmir. Məşqçi onu da qeyd edib ki, komandanın yeni yaradılmasına baxmayaraq, tezliklə tələbələrindən ölkə, hətta Avropa çempionu titulunla yələnən olacaq. Burada bütün şəkillər, biz yuxarı şəkillərdən başqa aşağı şəkillərin hamısı var. Məsələn, bizdə yuxarı şəkillər, çünki uşaqlar, biz 4-cü sinifdən, 5-ci sinifdən uşaqları götürür ki, orta məktəbi tam qutaranda tam hazırlı uşaqlar olsun. Bu da əgər Respublika İdman Akademiyasına gedəsi 5-6 uşaqlarımız var, hamısı bir-birindən tam hazırlıqlıdır. Yəni onlara cavab verə, bu normativə cavab verə bilən uşaqlardır. Biz də ümid var, söz verirəm ki, mütləq inanıram ki, 1-2 ilə bizim buradan heç olmasa Avropa çempionu olacaq, mütləq verəcəyik. Respublika demirəm, amma Avropa çempionu mütləq olacaq. Respublika çempionu da bu yaxında Allah qoysa görəcəksin. Komanda hazırlıqlarını 2011-ci ildən mütəmadi olaraq Dağ Kəsəmən kəndində 2 nömrəli orta məktəbini idman zalında keçirir. Artıq yetərincə təcrübəyə və taktikaya sahib olan idmançıların qarşıdakı yarışlara necə hazırlaşdığını isə komandaya təyin olunan baş məşqçi Səid Əfəndiyev açıqlayıb. Bizim komandamız 2011-ci ilin demək, mart ayından fəaliyyətdədir. Biz uşaqları ancaq nə üçün bu idmana cəlb eləmişik? Uşaqların gələcəyi üçün, uşaqların sağlamlığı üçün. Demək, bugün biz uşaqları respublika səviyyəsində çalışırıq ki, uşaqlar bu yarışlarda iştirak eləsin, gələcəkdə sağlıq olsun. Biz onları böyük turnirlərdə, dünya birinciliklərində biz onları çalışıb hazırlayacaq. Bizim güləşçilərin hamısı öz yerli uşaqlardır, bizim məktəbin məzunlarıdır. Bunların ən çoxunun 13 yaşı, 14 yaşı var. Bu yaşda, demək, 10 yaşından biz qəbul edirik. Yəni, bu uşaqlar üzərində mütəmadi işləyirik. Onu da qeyd etmək istəyirəm ki, bizim kənardan gələn uşaqlarımız yoxdur. Ancaq bu, məktəbimizin məzunlarıdır. Mən də məktəbin direktoru Nəbi Mahir müəllimə öz minnətdarlığımı bildirirəm ki, bu idman zalını bizim idmançıların ixtiyarına veribdir. Qarşıda bizim bu yarışlardan olmalıdır Şəmkir rayonunda, Respublikanın gənclər arasında Respublika birinciliyi olmalıdır. Biz o yarışlara hazırlaşırıq. Demək, bu yarışlara qədər biz elə olur ki, gün ərzində bir iki dəfə məşqə, təlim məşq toplanışına yığınalırıq. Bir də ki, onu qeyd eləmək istəyirəm ki, çalışıb bu yarışlarda biz layiqli yerlər tutaq. Gündən günə inkişaf edən Axsafa Uşaq Gənclər İdman Məktəbinin Yunan-Roma Güləş Klubu yeni yaranmasına baxmayaraq ölkə çempionatında uğur da qazanıb. Belə ki, ötən il Tovuz şəhərində keçilən yeniyetmələrin zona birinciliyində Axsafa təmsilçisi də iştirak edib. Mən gənc ikən 14 yaşım olanda, 13 yaşım olanda mən bizim
məşhur pəhləvanımız, SSR idman ustası Rafiq Qasımovun tələbəsi olmuşam. Mən onun tələbəsi olmağımla qürur duyuram. Bu komandanın yaranması Qasımov Rafiq müəllimin adlandı. O şəxsən çox əziyyətlər çəkdi. Bu komandanı yaratdı. Məni də öz tələbəsi kimi, yəni mən onun tələbəsi olmaqla məni dəvət elədi. Mən demək Qasımov Rafiqin tələbəsi olmaq şərtilə bu Rafiq müəllimə öz köməkdarlığını əsirgəmirəm. Bizim o yaş qrupu 98-ci illər, 98-ci il var, 99-cu ildir, 2000-ci ildir, 2001-ci ildir. Bizim bu yaş qrupda zona yarışında keçən il 2011-ci ilin bu Toz şəhərində keçirilən zona birinciliyində yeni yetmələr arasında mən Ayrılov Nərmanı şəxsən qeyd eləmək istəyirəm ki, o zonanın yarışını bürünc medalını qazanıbdır. Mən o uşaqda gələcəkdə nəinki üçüncü yer, mən onu hətta beynəlxalq yarışlarda belə güləşməyində mən ona ümid edirəm. Tovuza getmək üçün o qədər qabaqdan bilmədim. Yarışa az qalmış bizə xəbər verdilər. Az qalmış xəbər verdilər. Mən yarışda 3-cü yerə çıxdım. Klubun tərkibini əsasən uşaq, yeniyetmə və gənc güləşçilər təşkil edir. Şəmkirdə keçiriləcək Azərbaycan birinciliyinə hazırlığın sonunda idmançılar məşq ərzində öyrəndiklərini nümayiş etdilər. Gələcəkdə bu idmançıların ölkəmizi beynəlxalq yarışlarda təmsil etmək arzusuyla Vüqar Qarayev, Əli Nəsibli, TTV Ağstafa.